Bakıda aktyoru Qazi kimi qələmə verib videosunu paylaşıblar. Bu barədə aktyor İmran Lalayev özünün sosial şəbəkə hesabında paylaşım edib. Hər iki ayağı amputasiya olunan və protez ayaqla gəzən aktyor bildirib ki, metroda olarkən naməlum şəxs onun videosunu çəkib. Daha sonra həmin videonu sosial şəbəkədə paylaşaraq İmran Lalayevi Qazi kimi qələmə verib. İmran Lalayev dəfələrlə videosunu paylaşan şəxsə xəbərdarlıq etsə də, görüntülərin hələ də silinmədiyini qeyd edib. Hətta oğlum müharibədən sonra, yəni hara çıxıram, hara çıxmışam, qazisən, taksit, götürürüm və yaxud belə olur. Mən bunlara hamısını geri təkdirəm. Bu şeylərdən xoşum gəlmir. O, ayaqlarının üstündən qatar keçdiyi üçün protez ayaqla gəzdiyini deyərək, sözü gedən videonu paylaşan şəxsi reyting xətrinə insanların hissiyatı ilə oynadığı üçün qınayıb. Qeyd edək ki, İmran Lalayev Əsa teatrının aktyorudur.